Xaricdən onlayn alış-veriş edərkən iki növ poçt göndərişi seçə bilərsiniz. Birincisi sifarişli poçt göndərişidir. Hansı ki bu göndərişlərin Universal Poçt İttifaqı tərəfindən izləmə kodu olur və biz də həmin koda əsasən sizin poçt göndərişiniz haqqında məlumata malik oluruq. Həmin göndərişlər yüksək tarifli olduğu üçün ölkəyə daha tez çatır. İkinci göndərişlər isə sadə göndərişlərdir. Heç bir izləmə koduna malik olmur və beynəlxalq izləmə sistemində də izlənməsi mümkün olmur. Eyni zamanda aşağı tarifli olduğu üçün ölkəyə gəlməsi də 2-3 ay çəkə bilər.